anamı gördüm, anam titriyirdi, çox üşüyürdü, rəngi gömgül gəlmişdi. Songül Əhmədovanın anası Şərqiyə xanım avqustun 2-sində Xəzər klinikasında klinikanın baş həkimi İlqar Yusubov tərəfindən əməliyyat olunur. Lakin əməliyyat xəstənin ölümü ilə nəticələnir. Anam Xəzər klinikasına tənginəfəsi ilə bağlı müraciət edir. Tənginəfəsi ilə bağlı müraciət edəndə onu aparırlar kardioloqun yanına, Yalçın doktorun yanına. Yalçın doktor onun kardioqrammasına edir, bəzi müayinələr keçirir və deyir ki, ürəyində hər hansısa bir problem yoxdur. Söhbət əsnasında anam deyir ki, bəs mən Günəşli Tibb Mərkəzində bundan əvvəl müalicə almışam qanaxmamla bağlı, qadınlıqda qanaxma olurdu. Bununla bağlı bəs müalicələr alıram. Söhbət əsnasında Yalçın doktor da deyib ki, bəs bəlkə səni ilə bizim baş həkim İlqar Yusubovun yanına göndərək. Ayın 31-i elə bütün sənədləri götür. Daha doğrusu ayın 1-i sənədləri də götür, Günəşli klinikasında olan müayinələrin bütün nəyi var, götür, gəl baş həkim İlqar Yusubovun yanına, onunla məsləhətlər. Ayın 1-i anından bütün sənədləri götür və Günəşli klinikasına yaxınlaşır. İlqar Yusubovun Xəzər klinikası baş həkimi anamı bəzi müayinələrdən keçirir, amma hansı müayinələr olduğunu mən yanında olmamışam yer bilmirəm. Müayinələrdən keçirir və anama deyir ki, yəni onu Jenski həkimin yanına da göndərirlər. Nəsə orada da müayinədə keçir, amma deyirlər ki, bəs ciddi bir səbəb, yəni əməliyyatla ehtiyac yoxdur, amma ki, yəni müayinə ilə keçə biləcək bir vəziyyətdədir. Anam da deyir ki, bəs mən bu bir ayda ucu müalicə alırım, amma hələ də qanaxma olur. Onda deyib ki, səhərsi gün 2 avqust 2018-ci tarixində gələrsən, yəni bizim klinikada əməliyyat olarsan. Anam da heç nə axşam gəlir, mənə xəbər edir ki, bəs gedəcək. Mən anama deyirəm ki, mama, ehtiyac yoxdur da getmədən, bəlkə icazə ver, araşdıraq, yoxlayaq, bir həkim məsləhətləşək, məsləhətli bir həkim tanımadın, bilmədin, sən niyə durduq yerdə Xəzər klinikasına gəlsin. Ona da dedi ki, həkimlə söhbətləşmədim, narahat olma. Sadəcə mən dedi ki, bəs həkim sənə nə dedi müayinə? Dedi ki, anemiya var, qan azlığı var. Bəs sən qan azlığı sənə deyən həkim necə olur ki, səni qanlı əməliyyatı salmağa razı olur da? Dedi ki, heç nə qorxulu bir şey yoxdur. Neçə belə adamlar olub ki, bu qan azlığı ilə əməliyyata giribdir. Nəsə, biz elə ayın ikisi gedirik xəstəxanaya anamın bir yerdə əməliyyata girməyə hazırlaşır. Və əməliyyata girməmişdən qabaq mən özüm də baş həkimlə görüşdüm İlqar Yusubovun. Deyim ki, doktor, bəs mənim anamın tənginəfəsliyi var, necə olacaq da, niyə belə, yəni bu tənginəfəsli bir problem ona yaradacaqmı? Dedi ki, tənginəfəsli olduğu üçün ona beldən anesteziya eləyəcək ki, bir problem olmasın. Dedim, bəs beldən anesteziya eləyirsiniz, bu hipertonik xəstədir, qan laxtalanması necədir, yüksək olduğu, tez laxtalanması olur. Bunlar siz hamısı nəzərə almışsınızmı, ayağında varikoz var. Həkim mənə özünə inanırcasına belə etibar eləyər şəkildə deyir ki, yəni heç bir problem yoxdur, bunların hamısı nəzərə alınacaq. Amma Allah belə də qorxursunuzsa, yerə narazısınızsa, bir daha ürək və ağciyərdə kardioloqa göndərir, bir də rentgen eləyək. Nəsə özünün asistanını çağırır, bu aparır Yalçının yanına, Yalçın doktoru. Yenidən bunu kardioqrammasını keçirlər. Kardioloq deyir ki, mən heç sənin adın burada yazılmasaydı, deməzdim ki, bu 50 yaşında bir xanımın ürəyin kardioqramması. Çünki ürəyin çox sağlamdır, ürəyində heç bir problem yoxdur. Əməliyyat təxmini saat 12-də başladı, 1-də qutardı. 12-nin yarısı uca mesistralar yaxınlaşdı mənə, anamın telefonunu məndən istədilər. Mən yaxınlaşdım baş həkim İlqar Yusubova, dedim ki, əməliyyat necə olub? Deyir ki, əməliyyat yaxşı oldu. Dedim ki, icazə var, keç görünür. Hə, problem yoxdur, keç gör. Getdim, anamı gördüm, anam titriyirdi, çox üşüyürdü, rəngi gömgül gəlmişdi, vəziyyəti çox pis idi. Dedim, bəs mesistralara ki, vəziyyəti pisdir də. Songül xanım iddia edir ki, onun anasının ölümünə səbəb həkim məsuliyyətsizliyi olub. Avqustun 3-də Songül xanım anası ilə görüşdən sonra evə gedir və heç 5 dəqiqə keçmədən ona anasının vəziyyətinin pis olması ilə bağlı xəstəxanadan zəng gəlir. 5 dəqiqə olardı evə daxil oldum. 5 dəqiqədən sonra hardasa 10:56-da mənə zəng gəldi ki, bəs dərhal xəstəxanaya yaxınlaşın, ananızın vəziyyəti pisdir. Görürdüm ki, həkimlər hamısı artıq kənardaydılar da. Yəni içəri keçib heç kəs müdaxilə çalışırlar eləmə, amma səndim o vaxt artıq keçinibmiş. Mənlə bərabər qohumlarım da mənə
şey elədilər ki, dərhal qohumlarınızı çağırın bura. Mən başa düşürdüm ki, o rəhmətə gedib, amma sadəcə özüm-özümü inandırırdım ki, yox da elə şey ola bilməz, hələ yaşayır, hələ bir ümid yeri var. Amma sən demə, onu da artıq keçinibmiş. Yəni, bunu, deməli, mən oradan çıxmamışdan qabaq da, sən indi hadisə necə olubdu, nətər olubdu, biz bilmirik. Bunu ayaq yoluna mı qaldıranda, aparanda, hadisə oradan baş verib, nədən rəhmədə gedib, təngə nəfəslikdən mi olubdu, nədən olubdu, heç kəs bizə, yəni ilkin olaraq həkim heç bir nəticə rəy olmadan götürüb ilkin olaraq deyib ki, ağciyyər trombomboliyası.